Biz həqiqətən də 10-11-ci siniflərin məzmununa yenidən baxmalıyıq. Düşünməliyik və müzakirə aparmalıyıq ki, 10 və 11-ci siniflər nə üçündür? Elm və Təhsil Naziri Emin Əmrullayev belə deyib. Nazir vurğulayıb ki, 10-11-ci siniflər sadəcə ali təhsilə hazırlaşmaq üçündürsə, işimizi bu istiqamətdə qurmalıyıq. Yox, əgər həm də şəxsiyyətin formalaşması yönündə işlər aparılmalıdırsa, biz yeni model düşünməliyik və artıq bu sahədə ilkin çalışmalarımız da var. Nazirin də qeydlərindən göründüyü kimi yuxarı siniflərə yanaşma ciddi şəkildə dəyişə bilər. Şagirdlər isə bu dövrə əsasən keçirilənlərin təkrarı kimi baxır. Ali təhsilə hazırlıq dövründə orta məktəbdə əvvəlki illərin proqramının təkrar tədrisi abituriyentlərin yükünü daha da artırır. Biz 5-dən 9-a qədər tarixi ümumiyyətlə keçirik. İndi biz 2 sinifə, 10 və 11-ci sinifə 4 il ərzində keçdiyimizi biz hamısını təzədən keçirik. Məsələn, rus dilindən keçirik, riyaziyyatdan keçirik. Təkrar olaraq yəni? Bəli, bəli, təkrar olaraq keçirik. Hər fəni 9-cu sinifə qədər nə keçmişik, bəzi fənlərdən indi təkrarımız bəli gedir. Fizikadan 10-cu sinifdə mexanik, kinematikada, aerogidrostatikada hamısı 7-ci sinifdə keçirilirdi, amma 10-cu sinifdə daha geniş keçirib. Müəllimlər deyir hazır ki, proqramı 9 il müddətinə tam tədris etmək mümkün deyil. Ali riyaziyyat keçilir 10-cu sinifdə, onu necə 9-cu sinifə sığışdırmaq olar? Digər fənlərdə də eyni, biologiyadandır, istər digər fənlərdən. Hamısının həmin 10-cu, 11-ci sinifdə olan proqramları var. 9-cu sinifə kimi bu yüngülləşdirilmiş bir proqramdır. Onunla haradasa yəni, oxumağa getsələr, ali təhsil almağa, o qane ediləcək bir proqram deyil. Orta təhsildə, yəni orta məktəblərdə material çoxdur. 19-a sığdırmaq qeyri-mümkündür. Məsələn, ingilis dilinin özündə 16 zaman var. Onu biz, düzü birinci sinifdən ingilis dili keçilsə də, birinci sinif uşağına axı biz qrammatika keçə bilmirik. O da ki, hissə-hissə uşaqları aşılamaq lazım, hissə-hissə uşaqlar onu tam dərk eləsin, tam anlasın. Qanunvericiliyə əsasən şagirdlərin 11 illik bazaya uyğun olaraq təhsil almağı məqsədə uyğun hesab edilsə də, hər hansı bir məcburiyyət yoxdur. Yəni 9-cu sinifi bitirən və attestatını alan şagird təhsil almaq istəmədiyini bildirərək məktəbi tərk edə bilər. Ekspertlər deyir ki, bu səbəbdən də bəzi fənlər var ki, 9-cu sinifə qədər əhatəli deyil, lakonik formada tədris edilir. 9 illik bazaya qədər şagirdlər müvafiq bilik və bacarıqları formalaşır onların fənlər üzrə, amma tam əhatəli formada deyil. Yəni 10-cu 11-ci sinifdə biz onu görürük ki, yəni tam əhatəli formada bütün fənlər üzrə mövzular şagirdlərə tədris olunur. Ona görə də düşünmürəm ki, biz 10-cu 11-ci sinifi ümumiyyətlə ləğv etməliyik. Əksinə bilirsiniz ki, dünyanın əksər qabacılı ölkələrində müvafiq olaraq dərslər hətta 12 illik tədris əsasında həyata keçirilir. Mənim fikrimcə biz 11 illikdən sonra əlavə bir ildə 12-ci sinifi yox. Məsələ, erkən yaşda şagirdlərin bilik bacarıqlarının formalaşması üçün düşünürəm ki, elə 5 yaşdan məktəbə hazırlıq qruplarının yazılmasını bütün ərazi üzrə Respublikanın müxtəlif bölgələrində təşviq etməliyik. Qeyd edək ki, Kanada, Fransa, Hollandiya və Çexiyada hazırda ümumi təhsilin müddəti 14 il. Birləşmiş Ştatlar, Finlandiya, Cənubi Koreya, Polşa və bir sıra digər ölkələrdə ümumi təhsilin müddəti 12 ildir. Səbinə Həsənova, Həsən İltürk, Südabə Sabirqızı, Ayırbə Xəbər.